Oktyabrın 9-unda Azərbaycan Respublikasının sədrliyi altında İqtisadi Əməkdaşlıq Təşkilatının üzv dövlətlərinin yüksək səviyyəli rəsmilərinin görüşü keçirilib. Görüş Azərbaycan Respublikasının Xarici İşlər Nazirinin müavini Yalçın Rəfiyevin sədrliyi ilə baş tutub. Görüşə oktyabrın 10-unda Şuşa şəhərində keçiriləcək İqtisadi Əməkdaşlıq Təşkilatının Xarici İşlər Nazirləri Şurasının 27-ci iclasına hazırlıq və təşkilatçılıq məsələləri, habelə tədbirin gündəliyində duran sənədlər müzakirə olunub.